Hörmətli izləyicilərimiz, bir neçə makler axtarmağa, bir neçə elan saytlarında ev axtarmağa ehtiyac olmayacaq. Çünki bu gördüyünüz qısa videoda sizə 4-5 çeşiddən ibarət ev çəkib təqdim edəcəm. Masazır qəsəbəsində Cantəpə deyilən ərazidə 142 nömrəli marşrut dayanacağından hardasa 5-10 dəqiqəlik məsafədə 2, 3, 2-dən 3-ə düzəlmə kupçalı evlərimiz satışa hazırdır. Baxın, bu evin giriş qapısıdır. Bu qapının apşivkası vurulacaq, problem yoxdur. Həyətyanı sahəsi, deməli, həyətin falan göstərərəm, çünki çıxanda o birisi evlərdə göstərəcəm onsuz da. Deməli, baxın, geniş dəhlizi var, tikintiləri hamısı keyfiyyətlidir, sənədlər hamısı ayrı-ayrılıqda kupçadır. Masazırdadır, hörmətli izləyicilərimiz. Gördüyünüz kimi pəncərələr, şəbəkə pəncərələr, radiator xətlərinə qədər çəkilib. Baxın, bu evin qiymətində 2000 manat endirim olunub. 58 min idi, hal-hazırda evin qiyməti 56 min manat olub, dəyərli izləyicilərimiz. Evin də torpağın da kupçası var. Pəncərələrin hamısının qarşısı açıqdır. Fikir versəniz görərsiniz. Deməli baxın, mətbəxdir. Aspiratorun xəttidir, qaz xətti, kanalizasiya xətti, işığıdır, hamısı qaydasındadır, suyudur, hamısı qaydasında. Üstünün çornupolu, fundamenti, kəməri, yəni ki, bütün tikinti standartlarına cavab verir və bütün pəncərələrin qarşısı açıqdır. Mən deyərdim, Masazırda satışda olan ən geniş ölçülərdə götürülmüş evlərdən biridir. Kürsülü evdir. Nəmişlik falan yoxdur. Baxın, kanalizasiyanın trapına qədər qoyulub. Baxın, belə bir evimiz. Bu divara da bir dənə dekor rəng vurulacaq belə. Deməli, baxın, belə bir evimiz. Qəşəng küçəsi var, geniş küçəsi var. Görürsüz, ətraf tam yaşayışdır, hörmətli izləyicilər. Baxın, bu ev görürsüz, qəşəng gün görən evdir, havalanan evdir. Evin solu da boşdur. Baxın, sol tərəf də boşdur, sağ tərəfi də boşdur, önü də boşdur, üstü paket krişadır. Deməli, bu evin qiyməti 58 mindən 56 minə endirilib. Bax, görürsüz, burada havalanma üçün yerlər qoyulub ki, həm də üstü qəşəng səliqə ilə bağlanıb ki, itdən pişikdən girməsin. Salam əleykum, xeyirli olsun. Video çəkirəm. Aha. Deməli, artıq burada bir ev satılıb. Baxın, bu evin qiyməti 49 mindir. Baxın, göy rəng evdir. 49 mindir. Sonra bu ev 45 mindir. Bu ev 44 mindir. Bunlar iki otaqdılar. Bu mətbəx studiya 3 otaqdır, 49 mindir. Bu ikisi də 3 otaqdılar və qiymətləri 54 min manata endirilib, 56 mindən. Belə. Paket kupçada hamısı, zəng eləyin, dövlət ipotekasına da yararlıdır. Sağ olun.